Herkese salam. Bugünkü videoda sizlerle elde edebileceğiniz məşğuliyyətleri paylaşmak istedim. O zaman başlayalım. İlk məşğuliyyətimiz kitab oxumaqdır. Bu ay oxuyacağım kitabları sizlerle bölüşmek istedim. Bu kitaba başlamışam. Hala ki maraqlı devam edilir. Küçük Prens kitabını 1-2 yıl qabağı oxumuşdum. Lakin bu il yeniden oxumaq istedim. Çünkü biraz felsefi bir kitabdır. Yay tatili zamanı geleceği dərsliyini əvvəlcədən başlamaq, dərsli başladığında asanlıq yaradır. Ona göre 9-cu sinifə dərsli başlamadan başlamaq istəyirəm. Bunun üçün də İZA Nəşriyyatının Azərbaycan dili, riyaziyyat və ingilis dili test kitablarını istifadə edəcəyim. Vaxtınızı maraqlı keçirmək üçün isə kitab evlərində satışda olan gil alıb müxtəlif şeylər düzəldə bilərsiniz. Mən aksesuarları qoymaq üçün kiçik qablar və köynə yaxasına taxılan broşlar düzəltmişəm. Gildən bunları necə düzəltdiyimlə bağlı bir videonu belki yay müddətində sizinlə də paylaşaram. Dil öyrənmək insan üçün ən avantajlı şeylərdən biridir. Mən bunun üçün müxtəlif tətbiqlər yükləyib istifadə etmişəm və bunları sizinlə də paylaşmışam. Həmçinin dil öyrənmək üçün siz ana dili ingilis olan adamlarla da danışa bilərsiniz. Mən bir ay müddətində belə bir kurs keçdim və çox faydasını gördüm. Hal-hazırda isə marağım alman dilinədir və bunun üçün Duolingo tətbiqini istifadə edirəm. Bunun üçün siz şəkil çəkib, yan-yana çala bilərsiniz, yaxud nələrsə düzəltmək. Mən əsasən şəkil çəkirəm və mənim marağım bu mövzu üzrədir. Siz də özünüz nə üzrə marağınız olduğunu aydınlaşdırıb, o maraqlarınızı inkişaf etdirə bilərsiniz. Əvvəlki dərsliyinin kitab dəftərindən qurtulun, yalnız yay müddəsində sizə lazım olacaq şeyləri masanın üstündə tutun. Həmçinin masanın düzənini, üstündəki dekorlar və s. dəyişdirmək də sizin yay üçün marağınızı artıracaq. Yayda günəş təpədə olmayan vaxtlarda, səhərin vaxtlarda, axşam vaxtı həyətə, küçəyə çıxmaq, gəzintiyə çıxmaq, velosiped sürmək də sağlamlığınız üçün yaxşıdır.